Türkiyə Kubokunun yarım finalında keçirilən Fənərbahçə-Beşiktaş cavab oyunu yarımçıq dayandırılıb. Qolazın məlumatına görə buna maçın ikinci hissəsində baş verən hadisələr səbəb olub. Görüşün 56-cı dəqiqəsində hesab 0-0 ikən Beşiktaşın ehtiyat qapıçısı Tolga Zenginlə Fənərbahçalı azarkeşlər arasında mübahisə düşüb. Bu zaman Qaraqartalların baş məşqçisi Şenal Günəş vəziyyəti sakitləşdirməyə çalışıb. Həmin vaxt onun başına tribunadan yad əşya atılıb. Bundan sonra meydandan kənarda gərginlik yaşanıb. Baş verənlərə görə Beşiktaşın baş məşqçisi və futbolçular paltar dəyişmək otağına gedib. Bundan sonra görüşün baş hakimi Mete Kalkavan oyunu yarımçıq dayandırıb və paltar dəyişmə otağına gedib. Hakim briqadası baş verənlərə görə görüşün təxirə salınmasına qərar verib. Qeyd edək ki, Şenol Günəşin başına 5 tikiş atıldığı bildirilir.